Böyük Vətən müharibəsi bizlərə bu xalqın yetişdirdiyi cəsur, qorxmaz, 30 ildir intiqam hissi ilə alışıb yanan, düşmənə göz açmağa aman verməyən mərd oğullarımızı tanıtdı. Onlardan biri də müddətdən artıq hərbi xidmətdə olan Rıfollayev Rasim Yadigar oğludur. Rasim 1997-ci ildə Yardımlı rayonunun Zevin kəndində anadan olub. O, Füzuli, Zəngilan, Qubadlı, Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşub və elə Şuşa uğrunda gedən döyüşdə şəhid olub. At belində olan bu igid elə sözün əsl mənasında Qarabağda düşmənə qarşı at oynadırdı. Rasimin qardaşı da özü kimi hərbiçidir və hazırda Qarabağdadır. Rasim doğulduğu Zevin kəndində izdihamla torpağa tapşırılıb. Şəhadət mərtəbən xeyirli olsun vətən oğlu. Haqqını bizlərə halal elə. Nə Azərbaycan, nə də tarix sizləri heç bir vaxt unutmayacaq. Əmanəti, yurd əmanəti, əsgər, ocaq əmanəti, od əmanəti, əsgər, vətən əmanəti, yurd əmanəti.